Ey cənnət istəyən mömin, cavab ver. Əli vilayəti cənnət deyilmi? Ey özün behiştdən çıxardan bəşər, bu işin hələ də qəflət deyilmi? Əli imaməti əslidir dinin, Əli imamıdır insanın, cinin. Qəbul etmiyirsiz Qur'anın dilin, Əli tükənməyən sərvət deyilmi? Tohidi naqistir əlisiz kəsin, Vəlisi şeytandır əlisiz kəsin, Söylə, nəyi vardır əlisiz kəsin, Əli insanlara rəhmət deyilmi? İzzətin günahda axtaran bəşər, Haqqını nahaqda axtaran bəşər, Fikirləş bir anlıq, ay nadan bəşər, Əli vilayəti izzət deyilmi? Ənsarullah 313 olaraq, Əli vilayətində olan hər kəsi ürəkdən təbrik eləyirik.